Erbaptan seyir olsun. İnternet şebekelerde izleyiciler ne kadar az olsalar da hemşe dediğim kimi yine deyirəm. Fark etmez. Onsuz da imkan düştükçe söhbətlerimize bakan olur, tamaşaçı sayı çoxalar. Ola bilsin ki, mən efirde olduğum müddətdə 5-3 tamaşaçı olsun. Lakin sonralar hafta ərzində baxıram, 10 minlərlə tamaşaçılar baxır. Hamımız bildiğimiz kimi, mən həmişə ülkede sabitliyin, stabilliyin tərəfdarı olmuşam. Ona göre yok ki, kimlərəsə yarımlar istəmişəm, yok. Mən sabitliyi pozulan ölkələrdə nelerin baş verdiğini, sonu haralara var çıxardacağını uzun illər görmüşəm, öz gözümlə yaşamışam ölkələrdə, müşahidə eləmişəm. Ona göre de istemiyorum ki, ülkede sabitlik pozulsun. Mən canlı şahidi olmuşam ki, sabitliyin pozulması neticesinde, bəli, məhz sabitliyin pozulması idare edilen xaotik vəziyyətin yaradılması neticesinde Azərbaycan 30 ildən artıq bir müddət ki əzablar içində, həqiqətən əzablar içində sürünür. O onun nəticəsidir. Sabitlik, stabillik pozuldu deyə Qarabağ boyda bir ərazi döndü viranəliyə. Qarabağ boyda bir ərazi müəyyən qədəri işğaldan azad edilib, amma yenə də sabitlik stabillik pozulmaq üzrədir ki, oralar elə o cür də viranəliyə çevriləcəklər. Bir sözlə, sabitliyin pozulması, stabilliyin pozulması heç kəsə xeyir verə bilməz. Azərbaycan vətəndaşıyam deyib Azərbaycanda yaşayan şəxs Azərbaycanda sabitliyin pozulmasına səbəb edib, ola biləcək hərəkətlərə yol verməlidir. Bu istər adi bir kasıb vətəndaş olsun, istər ölkənin birinci şəxsi prezidenti olsun, istər hüquq mühafizə orqanı əməkdaşı olsun, istərsə də kim olur olsun, irqindən, cinsindən, rənginə, ruhundan, siyasi mənsubiyyətindən asılı olmayaraq, varından, devlətindən asılı olmayaraq, Azərbaycanda siyasi, ictimai sabitliyin pozulmasını istəyən şəxs Azərbaycana dost ola bilməz. Baxıram, dünəndən yenə də o feminist addanan arvadlar tökülüşdülər kişiyə. Təbii ki, münasibətlər müxtəlifdir. Münasibətlər müxtəlifdir. O sözün əsl mənasında köhnə kişilər o cür hərəkətləri xoşlamayıblar, xoşlamazlar da. Bu təzə ortaya çıxan, nə bilim, qurağı sırqalı, burnu halqalı gədəşələr o cür qızlarla çıxır kişiyə. Mən çox təəssüflənirəm. Çox, çox təəssüflənirəm. Hətta o xanım adlandırdığımız, mən şəxsən adlandırmam, ey adlanan adət deyirəm. Xanım adlandırdıqları o əxlaqa zidd hərəkətlər törədənlərin içərisində mən elə insan gördüm ki, təəssüfləndim. Mən həbsxanada zülüm zillət içində, yəni mənəvi baxımdan, ayrı baxımdan yox, məndən maddi baxımdan, nə fiziki baxımdan, həbsxanalarda, zindanlarda əziyyət çəkməmişəm. Mənəvi baxımdan çox əziyyətlər çəkmişəm. Təəssüfləndim mən o çəkdiyim əziyyətlərə. Çünki orada o əxlaqsız hərəkətə yol verənlərin cərgəsində elə bir şəxsin qızını gördüm, tanıdım. Təəssüfləndim. Çox təəssüfləndim. Nəinki kişiyə çıxıb harasınasa azadlıq istəmək. Hətta üzr istəyirəm. Qalıb o gədi ilə küçənin ortasında bir elə Talbanın içində marşama köpüşdü, nə təəssüfləndi. Nədir bu? Demokratiya belə olur. Onda olsun Allah'ım, mən bilseydim ki, o cür insanın əmələ gətirdiyi, dünyaya gətirdiyi bu cür evlad olacaq. Həmən insana hər hansı bir yolla həbsxanada zəhər verib öldürədim ki, heç artmasın, törəməsin, bunun tayfası bu cür hərəkətlərə yol verməsin. Bura Azərbaycan. Bu millətin özünə xas milli adəti ənənəsi olub.
deməli kansıza bir məmur, nazir və yaxud komitə sədri və yaxud da digəri mənimsəyəcək, talan eləyəcək və biz onun talanına, filanına, yalanına qarşı bu ad altında çıxacaq kişiyə. Əslində onlar çıxmırlar. Onları o kişiyə çıxardanlar var və bu ölkədə yaşayır. Pıl sizin qeyrətinizə, namusunuza. Adamda bir kişilik olar, adamda bir qabiliyyət olar. Son günlər fikir versiniz mi? Əxlaqa zidd hərəkətlərin istər cəmiyyətdə, istər sosial şəbəkdə yayılması nə qədər artıb. Bax, son həftənin müşahidə edirəm əməlləridir. Mən deyə bilmərəm. Özlərimi çəkir, paylaşır. Yoxsa həqiqətən də mənfurluq edib cəmaatın mı evinə daxil olurlar? Niyə deyirəm? Deyə bilmərəm ki, özlərimi çəkir, paylaşır. Yoxsa cəmaatın mı evinə gəlir? Təcrübəmdən yaxşı bilir. Praktik təcrübəmlə, özümün yox, yapardığım cinayət və s. mülki işlərin məhkəmə təcrübəsindən yaxşı bilirəm ki, bəli, həyatda elə insanlar olub ki, özlərinin yataq səhnələrini çəkib yayıblar internet şəbəkələrdəki bu hökumət mənim yatağıma girib məni çəkir. Bəli, istəmirəm mənim adı ilə, soyadı ilə deyib. Çox uzun bir uzaq bir keçmişin məsələsi deyil. Uzaq keçmişin məsələsi deyil. Çox çəkər 8-10 il əvvəl baş vermiş olsa da özəli ilə özünün yataq səhnəsini quraşdırıb, bəli, məhz özü quraşdırıb, dəvət edib kişiciyi onunla yediyi poxu. Sonradan xarici ölkələr vasitəsilə sosial şəbəkədə yayıb ki, Azərbaycan xüsusi xidmət orqanları mənim yataq səhnəmi çəkib, mənim insan hüququmu pozur. Sən insan deyilsən. Eləsə insan deyil, eləsə ilə. Baba, bu deyib, bizdə Bədəniyyət evinin yanında zibil yeşiyi vardı. Ora həməsə sahibsiz itlə dolalardı. İndi götürüblər xeyli müddətli, sağ olsunlar, xahişə əməl elədilər. Da qız gəlin o kişi ilə gedə bilmirdi o sahibsiz itlərin əlinə. Bugün baxırdın, 10 dənədir, səhər baxırdın, böyründə də bir 10 dənə küçülüyü təkib o kişiyə. Sahibsiz olanda kişilər anarxiya baş verir. Qadın, əgər özünü qadın hiss edirsə, qadın kimi özünə hörməti varsa, kişədə olmur. Kişədə olmur. Mən elementar bir fakt deyim. Bu adam çıxıb kişiyə, harasını salıb əlinə çığırır, azadlıq. Şiddətə son. Balam, bunun evində əri varsa, qaynatası, atası varsa, deməli, bu, bunlara qarşı edir də. Bunu, şiddət buna evdə olur. Şiddət buna evdə olub. Bunun bu belə bağırtısından belə anlaşılır. Əgər evdə olubsa, əgər o qoyan ata, ya ər ona şiddət edibsə, inanmıram. Çünki o həyada, o abırda insana şiddət eləmək mümkün deyil. Və şiddət ediləndə o insan o vəziyyətdə qalmır. Şiddətə məruz qalan insan bir ay bədəninə təpitmə döşənir. Bir ay bədəninə təpitmə döşənilir ki, qələt eləsin, pox yesin onu doğan qancığla, əkəndə dəyüz köpəklə, bir də kişələrə çıxıb o cür cəmaatın əsəblərini pozmasın. Mən hələ evində oturmuşam, kişədə deyiləm. Amma dünən kişədə olsaydım, o səhnəni görsəydim, o qabaqda özün cığıqlayan var. Geri bir əli ona deyərdim, səni əkənin. Səni saxlayanın, səni bu dünyaya gətirənin nə qədər yer üzündə, neçə dildə söhüş bilirəmsə, yeri gəlmişsə çox dildə bilirəm. Açın internet portalları, baxın, hələ 98-ci ildə özümü mühakimə edən o İqruşqa hakimə neçə dildə hansı söhüşləri söhürəm. Çünki momenti elə gətirdim.
Neçə dildə söyüşlər bilirdimsə dön onun namısını, çəkinmədən deyərdim. Bilsəm ki, o qəhbə sürüsü, hamısı tökülüşəcək mənim üstümə yenə deyərdim. Yenə deyərdim. Və ar olsun, ölüm olsun onlar o kişiyə tökənlərə. Kişi olun ya, həçən də siz kişi deyilsiniz. Kişi olan razı olmaz ki, qadını çıxsın, millətinin qadını çıxsın, kişə də hərəkətlərə yol versin. Təkrar edirəm, istəyir, nazir olsun, istəyir, sadə bir vətəndaş olsun, istəyir, kim olur olsun. Olmaz, belə olmaz. Belə olmaz. O kişi ilə balasına mağazindən hansısa bir ərzaq almaq üçün gedən qadın var, qız var, abı rismətli həyalı insanlar var. Niyə bu insanların abı rismətli həyasını tökürsünüz? Nədir, sizin bir sahibiniz yoxdur bəyəm? Bu cəmiyyətdə davranışın müəyyən bir məhdud həddi var. Mütləq olmalıdır. Olmasa, bura dönəcək o müsəlmanam deyən Əfqanistana. Bəli, qoy heç kim küsməsin bundan. Tez, və beylə, din getdi əldən, Allahümmə səllə, əla Məhəmməd edib bir salaba çevirib, o qara güruhunuza daşlatmayın məni. Sən o pas çalaram, sizə laf elə öz kitabınızla, öz qanununuzla. Maşallah, hələ nəfəsim var. Dönəcək olacaq Afqan. Kabil kimi bir şəhərdə, paytaxtda. O pərəncədə şeylə getdiyi yerdə, bir də görürdün, qabağında bir həyula gedir. Çöktü yerə, oturdu. O qardaş, durub gedəndən sonra baxırdın ki, dədəsinin payını ora qoyub gedir. Bəli, bu da sənə müsəlman, bu da sənə pərəncə, bu da pərəncədən çıxmışlar. Heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Sahibsiz it kimi küçəni bürümüş, qancıq küçədən yığışdırmalıdır. Polis necə eləyir? Polis hələ dünən insanlıq elədi. Mən dünən hansısa Şveysariyədə yoxsa nə bilim, məşə, o qədər xarabalar var ki, adı da qalmır yadında. Bu Laçın Məmişov birin paylaşmışdı. Deyəsən, Almaniyadaydı, haradaydı. Bax, bu feminkalar. Çıxmışdı ki, Allah haqqı, bax, o Avropanın göbəyində sürütmə çəkdilər. Qancıq kimi çırçırırdı. Və düz deyilədilər. Hələ Avropanın göbəyində. Bəri baxın, görmə, Avropa bu qəhbə götürənin kişiyə buraxmağa imkan vermir. Polisi tökür, deyirə, döy, sıçıncam, dədəsinin payını sıçana qədər döy. Bizə də gələndə, bizdə ki, yox, polis toxunmasın, bu bizim imicimizə zad gətirir. Zad eləyim o imicə, əsəbləşmişəm. Andosunlar, niyə əsəbləşmişəm? Əsəbimin səbəbi var. İnternet portallı da, hamımızın dostluğumuzda tanıdığımız, tanımadığımız adamlar olur. Mən heç kəsə dostluq göndərməmişəm. Amma dostluq göndərənləri də demək olar ki, kimliyinə baxmadan qəbul edirəm. Kəşə insandır da, qoy, yazılarımı görsün, mən onun yazılarını görüm. Limit dolu olur məndə həmişə dostluq limiti. Dostluq limitinin ikisi qədər də səhifəmə baxın, növbə gözləyənlər oldu. Növbə gözləyən, həmin dostlarımdan biri psixoloq. Qarabağlıdır. Adını səhmirəm Ansar oğlundan. Tanımıram. Mənə özünün dediyinə görə rəğbətli adamdır, çıxışlarımı həmişə rəğbətlə dinləyir. O küskün olub. Paylaşıb mənim o feministlərimi ki, paylaşmışam. Özə qəzəbi ilə paylaşmışam. Bəli, düz deyirəm. Düz deyirəm, haqlı deyirəm. Bak ki, bura Azərbaycandır. Azərbaycanın mərkəzində də sən. Sən İngiliz qəhvəxanasında döyülsən, Amerika fahişəxanasında döyülsən, sən Bakıdasan. Əvvəla səni kimsə şiddət edibsə, polis polkovniki Sadiq sənə şiddət eləməyib. Geri girmirsən onun şeyinin altına, çənəsinin. Şiddətə son, şiddətə sonmaz, qəhbə səbi mənə şiddət eləyiblər.
sənə şiddet ediblərsə, sənin gərək bədənin qapqara toluğu olaydı, sənin kimi qəhbənin. Bəli, və haqlıyam, mən də vətəndaşam, mən də sakit yaşamasıyam. Mənim də sakitlik və sabitlikdə yaşamaq hüquqlarım var. Niyə pozursunuz? Niyə pozursunuz? Dersiniz ki, sən kişədə döyüldün, biz kişədə pozmuşuz. Bəs kişədə pozursunuz, pozursunuz. Yediğiniz poxu niyə paylaşırsınız sosial şəbəkələrdə? Paylaşırsınız, mənim də kişiyə çıxma imkanlarım məhduddur. Soyuqlu havadır, karantin qaydalarına riayət edirəm. Özdə heç kəsə görə yox, özümü qorumağın naminə riayət edirəm ki, özümü qoruyum, ailəni, qohumu, qonşunu qoruyum. Mənə yoxub, məndən də o sizin sözünüz olmasın. Biriniz hansıydınız, qaynatınız demişdi, səndən kimə, kimdən kimə yolxacaq, sonra da hara yolxacaq. Astırmayın mənə qazanın qapağını. Yığışın bu kişilərdən. Bəyənmirsiniz Azərbaycanı. Zad eləyin, minin boz ürgüyə, boz yabıya. Hansı ölkəyə, nə cür cəhənnəm olsun, cəhənnəm olun, şüngedin. Şüngedin qoyun bu millət yaşasın. Götü başı 10 dənə götəri, dodağı silikonlu, nə bim, harası silikonlu salıb sizi petuk gədələr, liderəm deyib ortaya çıxan petuk gədələr. Meydanın ortasına ki, gedin, belirin, gedin sürtüşün, sən öl, bunları qovayıb, özümüz gəlib oturacaq, o, zad eləyirsin, zad oturaysın, sən öl. Dünya elə sahibsiz deyib, elə qəşət deyirsin ki, gəlib özümüz gələn deyib, siz hala gəlirsiniz deyib. Siz gələk, siz. Hazreti Abbas haqqı mal firmasında, o demirəm bəlkə, silos quyusuna fəhləyəliyə yaraşmazsınız. Amma belə şəyə yaraşasınız. Sizin yeriniz Varaşilov qalxozunun silos quyusudur ki, doldurarlar hamız ora, arada da biraz ərənizin qabağınıza silos atalar orada. Nə qədər gedin kürsəyə gəlirsiniz, gəlin köpək uşağı. Gedin verin məhkəməyə ki, bizi sövdü. Bizi təhqir etdi. İtən nə deyirlər, qancığa, sahibsiz qancığa. Görmüşsünüz ki, şədə bir nəfər deysin ki, qancıq, qadan alın, bura gəl. Yox, sənim, qadan alın, başına dönüm deyəcəklər bu cəmaatda. Bu cəmaatda, bu əhalidə abrın ismətin qoruyanlar istəmirlər baş qoşsunlar. İstəmirlər ki, ölkədə qarşıdılma qarışıqlıq yaransın. Siz qəhbələri də örgənən qəhbələr örgədirlər ki, narahat olmayın. Uzaq başı sizi döyəcəklər də qarşıdılma olsun, o da bizə lazımdır. Haqqımızı pozurlar şıqracı. Nə olur olsun, varınızı söysünlər, yoxunuzu söysünlər, qızınızı kişədə öpmək yox. İtəliyirsiniz ki, get səni tutsunlar, misinlər, pus səndən yeyilən, kəsilən çörək oturmədi. Səndən o çörək yeyilmişsən belə ailə tərbiyyələsən, sənin ailən bu ölkədə nümunə göstərələsi bir ailə idi. Nümunə göstərməsi mümkün olan bir ailə idi. Bu nə gündə qoyursunuz özünüzü? Bu nə gündür? Birinizin oğlunuz qaçıb gedib oturub harada düşüb sosial şəbəkələrə. Amerikanın önməsi ilə payla, özgənin telefon nömrəsini qoy ki, söhür telefon nömrəsini qoy. 100 dəfə demişəm, abar yox, ismət yox. Sizlər kimisə həqiqətən poxa salasınız. Həqiqətən poxa salasınız. Mən etik normanı həddini aşıdan ona görə ki, təkrar edirəm. Mən bu 70 ildə rast gəlməmişəm ki, şədə, sünənən, sümsünən, sahibsiz qancığa başın tumarlasınlar, qadan alım desinlər. Əksinə, kim görürsə daşlayıb, kim görürsə vurub. Özlə, sonu da, axırda görürsək ki, bunlar küşürlüyür, həddi hüdudu yox, bastı meşəni giyin sürüsü kimi. Onda da Jek Midir nəmir eləyir ki, gülləliyin kişənin ortasında. Sizin sonunuz budur. Sonunuz budur. Əgər sizin evinizdə kişi olsaydı, siz cürət eləyib kişiyə çıxıb, o cür pox yiyə bilməzsiniz. O cür qələt eləyə bilməzsiniz. Azadlıysa, hansı azadlığını sənin məhdudlaşdırıblar, sənin xarabanda, evində. Əgər məhdudlaşdırırsa, sənin əri məhdudlaşdırıb də. Dədən, qaynatan, oğlun. Deməli,
gidip fahişeli ilişkiniz. Oğlu da tutup başını kesir. Er de tutup başını kesir. Praktikamda aparmışım akşiler. Bəli, özümün apardığım cinayetinin praktikasında var. Mən bu barədə əvvəllərdə danışmışam. Göyçaylı oğlan. Yazık baxırdım. Abırı ismətli bir ailə. Zəhmətkeş bir ailə. Amma arvad olub bunlardan. Sən kimsən mənim işimə qarışasan. Axırda məcbur qaldı. Axırda məcbur qaldı. Başın kəsdi. Başın kəsdi öldürdü. Mən səhv eləmirəmsə indi azıqlıqda da həmin Göyçaylı oğlan istəmirəm açar. Əslən Göyçay dedi. Bakı ətrafı kəndlər dolu. Belə deyirsiniz də. Belə gəlirsiniz siz hakimiyyətə. Belə gəlirsiniz. Sizlər öyrənmişsiniz, deyirəm. Sizlər kimi həyasız, mənfur sima mən bu 70 ildə yer üzündə görmədim. Yer üzündə görmədim. Mən Abiz Ərəbəlov, sən nə hırıldayırsan? Nə öldün? Düz deyirəm də. Heyləsinə nə deyim? Deyim, qəmfət yeyirsən. Pox yeyir ki, pox yeyirsən deyirəm də. Bəs nə yeyir? Hələ it onlardan abığıdır. Şədə, gəzən, sahibsiz, iç sürüsü onlardan abırıdır. İnsan görəndə biraz dəstəyinə çəkilirlər kənara. Bunlar da deyir, yox, elə biz dəstəyinə kürsəyə çıxmalıyıq kiçiyə. Onun adına kürsə deyirik. Başqa şey deyilmir. Mən deməmişəm. Olaydı köhnə kişilərin mədəsi. Olaydı köhnə kişilərin mədəsi. Görüm çıxa bilərdiniz mi? Görüm çıxa bilərdiniz mi? Evdən çıxanda birinin tükü kimi. Metroda çıxın, dəyişin. Onu da düz deyirəm, Allah haqqı düz deyirəm. Praktikamda olub, o da olub. O da olub praktikamda. Evdən çıxır, müsəlmani, qəşəng. Bununla, bax belə, eynək kimi görkür göz. Gedir düz gəşliyə. Orada girir qızıl mağazinə. Nətər satıcının başını qatır. Nətər oğurluyur. Nətər oradan çıxır. Nətər gənclikdən gəlir çıxır. Kör oğluya. Hamısı bir-bir-bir-bir. Deməli o video görüntülər qeydə alınır. Nətər kör oğulda qiyafəsin bir də dəyişir. Hansı sifətdə düşmürsünüz? Belə buna istəyirsiniz o azadlığı. Mən anlamıram. Anlamıram. Sizə o şiddət deyirsiniz. Adın şiddət qoymuşsunuz. Öz də dilin içinə elə sıçıb bulamışsınız ki bu dili. Bu dil min illə dirilib ayağı durmayacaq. Bunun da günahı sizdə deyil. Bunun günahı o məndən Behbətə Parkinson xəstələyəndə tutulub, bax, belə-belə əsəsə dirənib oturan həyasız insandadır. O insta o rəhbəri gelir. O gərək yad. Nəyə? Kaşı, bu millətin, bu xalqın dilini niyə bu günə qoyursunuz? Dilə nə qədər yad ünsürlü sözlər qatılar. Ananız doğmur, dil verir sizə. Atanızın dili olub, babanızın dili olub, nəslinizin, kökünüzün dili olub. Ləhcə fərqi olsa da, mahiyyət etibarilə dil olub da. İndi hər həniz gedib ingilisin qucağında oturub, özə də getməyə də ehtiyac yoxdur. İngilis gəlib burada qucağında otuzdurub, hər hənizə bir söz örgədib, onu tez bu millətin dilinə dürtürsünüz. Abarın ismətiniz yoxdur. Olmayıb, olmayacaq da. Vur polis, vur. Beşim vur, onu vur, öldür, içimi güllələ. Niyə Amerikada gülləliyirlər? Niyə Almanyada gülləliyirlər? Niyə başqa o Evropa sırtıqları ölkələrdə atı minirlər, ata tapaladırlar. İti götürürlər, itə yedizdirirlər. Siz də burada heyləliyin, çəkinməyin. Çəkinməyin, buraxmayın bunları. Da bunların əlindən deməli nə sosial şəbəkədə ömür gün sürmək mümkündür, baş qatmaq, nə küçələrə çıxmaq. Mən çox yaxşı xatırlayıram. 1900
98. yılda mən həbs olunanda 2004. yılda çıxdım azadlığa. Gəldim bax bu Xətai metrosunda Qanun Hüquqi Masının Ədliyyə Nazirliyində bir qırğın qiyamətlə qeydiyyatdan keçdim, əyləşdim orada ofisimdə. Ay qardaş, çıxa bilmirdim cəmaat işinə. Yay aydı. Bax buradan, qoxtası buradandı. Şalvar da təmiz düşür. And olsun Allah'a. Göbək aşıq, nəsifət də. Bir kemançat zadına doxşayan nədə adı? O kemançanın o yumru yeri var. Kemançaya doxşayan bir yumrusu dalında dədəsinin papağını olsun. Ya ərinin papağını olsun. Ər yazıq dədə, yazıq neynəsini. Qanata yazıq neynəsini. İnsanın gərək özündə bir abrismə təyəq ola. İnsanın özündə ola. Mənim də yanımda işləyirdi qızlar. Gözlə sayı yox, hesabı yox. Bir o qədər qızlar işlədi. Bir o qədər qızlar işlədi. Yaxşı xatırlayıram. Biri bir səhər tezlərindən gəldi işə. Ofisə girən kimi baxdım ki, bir qırmızı dar, düddək bir şalvar yenib. Nə tər qəzəbdən baxdımsa, dedi, başa düşdüm. Bu dəqiqə qayıdıb dəyişib gəlirəm. İnsanda bir insan ləyaqəti olar. İnsan zamana, məkana uyğun addım atar. Yoxsa sizin ürəyinizdən bu keşişi sənil, hamı elə sizin tayınız olmalıdır. Hamının qızı, arvadı, nə bilim, qadını tökülməlidir sizin yanınıza kişələrə. Elə olmayacaq. Elə olmayacaq. O vaxt ailəsiniz ki, hamının arvadı, qızı tökülüb kişələrə, sizin kimi qəhbələri saçından tutub sürüyür o kişələrdə. Ki, davay, minin S hərfi sonrada nöqtələr, bozülgüyə hara cəhənnəm olursunuz, çıxın gedin bu ölkədə. Qoy polis çəkinmədən döysün sizi. İnsan haqların pozmaq deyil o. Siz insan döymürsünüz. İnsan o sifətdə kişələrə çıxıb o cür rüsvaçılıq eləmir. İnsan onu edəmir. Əloxsuz, bayı gündən ki, o kişiyə çıxan o ləşər dəstəsinin içində bircə dənə didərgin olar. Bircə dənə didərgin olar. Heləsən tutaram, dərəmaz sənin papəyin, maməyin ağzına şirin qəmpət versinlər. Yurdun o deyək, qalıb orada, taftaqda. Nə istəyirsən? Haran azadlıq istəyirsən? Get ora. Çolluğa, meşəliyə, Bakıda, şəhərin mərkəzində orasına adam şey istəmir. A siz əkənin qeyrətinə tüpürüm. A sizi doğanın boyunu yerə soxum. Anadır o. Ana deyil. Ana olsa, siz o cür sifətlərə düşə bilməzsiniz. Ata hələ Yenə deyirəmək, bəyək dedim, üstört ölü deyirəm. Ata hələ fəxr edir. Biz demokratik ailəyik. Tüpürüm o cür demokratınıza sizin. Tüpürüm, nifrət edirəm sizin o cür demokratınıza. Səhər sənin o küşədə petuk gədənən öpüşən qızın gedib kiminsə zilimlə, zillətlə böyütdüyü bir oğluna özün sırıyıb onu rüsva edəcək. Onu da gördük. Onu da gördü, heyləsi sırınıb, getdiyi evdən nə pəslahlar keçir, nə oyunlardan çıxır. Axırda ər məcbur olur, anası ilə ər, bir də bacı evdə baldız götürür, onun oynadığı oyunları, elədiyi həyatsızlıqları çəkir video kamera ilə qoyur, sosial şəbəkəyə. Baxın, görün, gəlin bizim başımıza nə oynaşır, nəyinə baxaşıyır. Demokratınızı da, demokratik gəlin gətirmişsiniz də, nəyinə baxacaq? Tərbiyə elədiyiniz budur da, budur. Gəlin evdə tərbiyə olunur. Gəldiyi evdə, düşdüyü evdə qız atasının xarabasında tərbiyə olunur. Ata xarabasında tərbiyə edilməyən qızın gəlin düşdüyü evdə tərbiyə edilməsi çox Çətin bir məsələyə dönür. Çox çətin bir məsələyə dönür. Adi qaz qazlı, Allahın dilsiz ağası seybanlıdır.
o da özünün dəstəsinə yeni bir qaz gələndə həyləyib o dəstənin adətinə, oturuşuna, duruşuna uyğunlaşınca aralarında qırğın qiyamət gedir. Nədir bu? İndi bura baxın görüm. Amerikanız var deyə elə hamız dönüb olmalı, qəhbə götürən tökülməli küçələrə. Sizin qəlbiniz var deyə biz hamız olmalıyıq qəhb qəhbəsi, qəhb kişisi. Sizin urusunuz var deyə hamız yürüb urusun götünə girməliyik. Yoxsa istəyirsiniz, arkadaş, olun 1 milyon. Sayınızı da deyirəm, olun 1 milyon. Bəs bu sizdən əlavə 9 milyon vətəndaşı var bu ölkənin. Sizdən əlavə 9 milyon vətəndaşı var bu ölkənin. İndi o 9 milyon oldu, giş, nə bilim, nə? Siz olduğunuz ağıllı, haqq eləyir, düz eləyir, sizi vurmayan, qirəbə düşəndə vuruş şəhs eləməyən polisin əli qurusun. Qirəbə düşən kimi sizi vurub şikəs etməyən polisin əli qurusun. O polis bunu etmirsə, sair insanlara edilmiş təcavüzün qarşısını almır. Siz təcavüz edirsiniz. Siz aşır beyinlərə yeriyirsiniz ki, bütün qadınlar, qızlar sizin kim olsunlar? Sahibsiz tökülmüşsünüz bu kişilərə. Özünüzə gəlin də. Buyurun. Telefonum da bu deyil, burada bu, yanımdadır. Nömrəm də həmənki nömrədir. Cəsarət eləyə bilirsinizsə, zəng eləyin, bıraxıram səsinizi efirə. Çıxın, o Rəhim Qazıyevin söz olmasın. Debat deyil, nə deyil, çıxın ondan eləyin. Siz örgənmişsiniz boş-boş danışmağa, söz güləşdirməyə. Ancaq söz güləşdirməyə, başqa bir şey yox. Mənim məmələrimi azaddır. Sənin məməli doğanın boyuna boz ipölçün. Səni doğan arvadın qarnı cırlıydı. Sənə kən kişinin belisindəydi. Sənin kimi tərbiyəsiz yalnız balkonda yetişə bilər. Balkonda. Ayrı yerdə yox. Ya da hardasa bir... Əsluhu elə olmur. Qanı təmiz, zatı, kökü təmiz insan elə olmur. Ya, nəsə bir qarışıqdır. Nəsə bir qarışıqdır. Çıxın, gedin Amerikada nə qədər eləyirsiniz eləyin. Gedin Almaniya deyin. Gedin buranı ora döndərə bilməyəsiniz. Buranın sahibi var. Siz, təkrar edirəm, say etibarilə lap özünüzü haranızdan başlayıb haranıza qədər cırsanız da lap olun 1 milyon. 9 milyon yarım sizdən qoşulmayan, sizdən kənarda insanlar var. Yaxşı deyil bu hərəkət. Heç bir şey yaxşı deyil. Nə? Hakimiyyətin əgər girirsə, həqiqətən də hakimiyyət eləyirsə, sizin yataq səhnənizi çəkib, internetdə paylaşıb, o cür əmələ yol verməsi qətiyyən qəbul edilməzdir. Yəbə yaxud da özünü çəkib hakimiyyətin üstünə yıxıb yayırsınızsa, bu da mənfurluqdur, başqa bir şey deyil. Təkrar edəm, hər ikinizdən, hər ikisini gözləyirəm. Çünki apardığım məhkəmə praktikası təcrübələrindən hər ikisinə bələdir. Bəli, eləsi olub ki, özü özünə quraşdırıb onu çəkib yayıb ki, mənim yatağıma gizli kamera qoyublar, çəkiblər. Siz nə cür mənfur insanlarsınız? Allah, min şükür. İlahi, sana min şükür. Allah, sana şükür. Nə yaxşı mən? Vaxtında hüquq mühafizə orqanlarından ləkəliyib kənarlaşdırıblar məni. Nə yaxşı. Mənim hövsələm çatmazdı ki, o cür insanın istintaqını aparım. Çatmazdı. Açıq görürəm ki, bu özü qondarıb, saxta iddiam subutu düzəldib. Yıxır başqasının üstünə. Mən onu sana durub, paqonlarımı açıb, onun o zad nitsasına dürtərdim ki, bu paqonu da, səni də, sənin kimi varlığı bu dünyaya gətirəni də. Niyə bu dünyanı xaraba günə qoyursunuz?
nədir? Sizdən başqa yaşayan yoxdur burada. Havanı, atmosferi zəhər edirsiniz. Bakının atmosferini nəqliyyat vasitələri zəhərləmir. Bax o kişiyə tökülən o 5-10 sahibsiz qancıq, petux, üzr istəyən nələr nələr sahibsizdir. Siz də qoymayın da bu uşaqlar baxsın mənim bu çıxışlarıma. Uşaqlar, az yaşlı uşaqlar, onlar dərk etmir ki, bu baba niyə hisslənib, bu babiya nə olub belə, niyə öz onlar mən dediklərimi anlayacaq, mən yaşa gələndə dəcək, vay vay. Kişi köhnə kişilər dəyəndə bunu nəzərə tuturmuş. Bəli, mənim gördüyüm kişilər elə olub. Mənim gördüyüm kişilər yol gedəndə küçədə tək bircə dəfə bir yüngülvari öskürərdi bir dəfə. İki, yəni insan keçir burdan, kişi keçir burdan, qız gəlin özün yığışsın. Başqaları da, və yaxud da görəndə qız gəlin gəlir, yüngül bir işarə eləyərdi ətrafa ki, yavaş danışın, qız gəlin gəlir keçir. Mən belə gördüm bu dünyanı. Mən belə gördüm bu dünyanı. Sizlər kimi yox. Yoxsa kimlərinsə gedib dörd yol arzından arvadımdır deyib maşına qoyub gətirdiyi tras fahişəsini gətirib məhliyə yerləşdirib əhalinin hamısına o virusu yoluqdurdular. Belə-belə xaraba qoydular. Bu dünyanı belə-belə xarabaya döndərdilər. İnsan qələti eləyəndə elə eləyər ki, onun qələt elədiyini ətraf görməsin. İstər kişi olsun, istər arvad olsun. Abır ismət yaxşı şeydir. Hərəsi götünə ayb olmasın. Bəli, onu da mən qoymamışam onun adı. Oranın adını Dədə Qorqud qoyub. Ey, minilliklər bunlara, oranın adına heyrə qoyub. Ey, vagina nədir? Onun adını qoyub. Adı ilə deyib. Adı ilə deyin ki, bu xalq başa düşsün ki, siz nələrə tələb edirsiniz. Fatma Nisə bilmir nə deyir. Deyir ki, bala başına dönüm. O vagina nə deyir bu? Püs sizin əxlaqınıza tükürüm. Sizi qınamıram, ey mən. Sizin rəhbəriniz özü əxlaqsız cındır bir murdardır ki, gecik tezi kimsə dözməyib, hövsələsizlik edib, axır ki, canını gedib xarabasını da alıb, alnının ortasına bir güllə vuracaq, deyəcək ki, mənim payıma bir oğraş düşürdü, bu oğraşı da mən öldürdüm. Yerdə qalandıra, kişi olan çıxın. Nədir bu ölkədə uzaq başı, istəyir o tərəfdən, istəyir bu tərəfdən, üst-üstə gələndə 10-15 nəfərdir də mənfurlar. Bax bu, tərəfin hər ikisindən toplasan 10-15 mənfur var. Bu ölkə niyə bu 10-15 mənfurun hesabına getdikcə bataqlığa doğru getməlidir? Niyə getməlidir? Qız görməmişik. Qələt eləməmişik. Dünya zəmbillə düşməmiş ki, biz də ömür gün görmüşdü, amma bu cür həyasızlıq görməmişik axı. Bu cür ismətsizlik görməmişik axı. Hər şeyin bir qədəri var. Hər şeyin bir ölçüsü var, biçisi var. Həddi var, hüdudu var. Da bunu bu qədər aşmağa nə yer var? Deməli, sən elə hökumətlə borçluysan, deyə bəli, borçlusunuz da. İstəyir hökumət olsun, istəyir sən ol. Borçmağın boynuz olmadı, hə? İt boğuşar, insan yox. İt boğuşar, insan yox. Təkrar edirəm, istəyir sən ol, istəyir hökumət olsun. Siz boğuşaysınız da bu 9 milyon əhali oturur sizə tamaşa edəcək. Dey polis, əgər heylə qəhbə əlinə düşəndə o yan bu yana baxıb sübutunun çətin olduğunu yəqin eləyib, vur qoyulsun. Vur qoyulsun, ay sana sübut edə bilməyəcəklər onu. Amma vətən qoruyan zabiti, əskəri döyüb öldürdüyün kimi öldürməyir. Aprel döyüşlərindən sonra 2016-cı il tər-tər
hadisəsi qızışıb qalxıb yenə. Onu kimi döyüb öldürmək. Onun üstü gecətəsi açılacaq. Açılır da. Açılır da. Mən də bəh marağındayım. Həqiqətən marağındayım. Açılsın görə bu kimdir? Kimdir ki? Hərbi hissənin biri yerləşir tərtərdə. Hərbi hissənin digəri yerləşir. Beyləqanda. Beyləqanda xidmət keçmiş əskər ömrü boyu tərtər üzü görməyib. Tərtərdə xidmət keçmiş əskər ömrü boyu beyləqan üzü görməyib. Amma beyləqanda xidmət etmiş əskər ifadə yazır, məhkəmədə də gəlib üzə dirənir ki, tərtərdə xidmət eləmiş, bax bu əskər məni tutda apardı verdi erməniyə. Tərtər zonasında. Heç olmasa bir ağlınız olaydı da. Bir ona fikir verirdiniz ki, da bu şahit dediğimiz bir namus uğraş. Axı hiç tərtər ərazisində xidmətdə olmayıb. Nə də bu ittihamlandığımız Beyləqan arasında ittihamlandırılmayıb. Hardan görüşdülər bunlar ki, xidmət devrində belə hərəkətə yol verdilər. Elə eləməyin. Eləməyin. Kəsməyin bu millətin toxumunu. Bəli, bu millətin toxumunu kəsməkdir. Bütün sadaladığım səhərdən bəri dediklərim milli mənafiyə vurulan ən qorxulu zərbələrdir. Bəli, milli mənafiyə vurulan, onu təhdid altına salan ən qorxulu hallardır. Ən qorxulu hallardır. Bu cür anarxiyaya yuvarlanan devlet mənim üçün təəccüblüdür. Bir belə bu devlet talan elənilir. Bir belə bu devlet sümürülür, daşınılır. Bir belə bu devletin əraziləri viran qoyulur. Bir belə bu devletin paytaxtında didişmələr, boğuşmalar gedir. Hələ də devlet yaşayır, var olsun ki. Möcüzədir ki, yaşayır. Onu yaşadan bu xalqdır. Bu xalq olmasaydı, bu devlet olmazdı. Çoxdandan məhv olub bir devlet kimi getmişdi. O cür zülmdə, zillətdə olan bir devleti yaşadan bir xalqı siz gətirib kişə cındır elə bilməyəsiniz. Siz onların tutub, həbsxanaya doldurub, Ermənistana casusluq eləyib, deyib, döyüb öldürə bilməyəsiniz anlasın. Dünən döyüb öldürdüyünüzü, bugün bəraət kağızı verirsiniz ki, heç bir təqsiri yoxulmuş. Əbə bir namus, bunun təqsiri yoxudursa, o türmədə nə gəzirdi? Kim öldürüb bunu? Bir qeyrət bunun çıxardı ortaya da. Bəs o müstəntiq qara baxırdı. O istintaqa prosesual nəzarəti həyata keçirilən prokuror dəyyus hara baxırdı. Hara baxırdı. O iddiamı təsdiq eləyən prokuror bir namus əli qurmadı onu təsdiq eləyəndə. Belə də fərqi yoxdur. Ya o kişiyə çıxan o vaginasına azadlıq bağıran qəhbəyə ya cinayət işini saxtalaşdırıb, sübutları saxtalaşdırıb, günahsız Azərbaycan zabitini, əskərini təksiri olmadan həbs edən qəhbə, ikisi də qəhbə. O qəhbədə bu millətin mənafeyini təhdid altına alır, milli mənafeyini bu qəhbədə. O da genosidə sürütdür, bu da genosidə sürütdür. Mənə zəng eləni olmayacaq, bunu nəqdi bilirəm. Mən getdim, salamat qalın. Paylaşımı unutmayın. Paylaşın, qoy hamısı işdim. Qoy hamısı bilsin ki, söydüm. Mən də belə söydüm. Hər kəs günahkarsa söylməlidir. Hər kəs günahkarsa söylməlidir. Kişinin arvadı evindən çıxıb, Bakının mərkəzinə yürməz ki, mən falan yerimi azadlıq istəyirəm. Özlə əlində də plakat. Elə kişinin boyunu yerə soxub. Elə kişi geçsin, kəndir götsün, özün açsın, öldürsün. Ya da köynəkçilər nətər edirdi, ondan eləsin.
köneçlerin nece ettiğini ise köneçler tapıp o kişilerden soruşmak lazımdır. İndiki kulağı sırgalı, sakız çiğneyen gedelerden yok. Allah can sağlığı versin, yaşsınız onlara. Pislere ölüm olsun ki bu ölçeni böyle pisliğe sürüttürürler. Bir daha deyirəm, paylaşımı unutmayalım.